Salam əziz şagirdlər, mən sizlərə 4-cü sinif Azərbaycan dilindən dinləmə mətni səsləndirəcəm. İpək qurdu və hörümçək. Zəhmətkeş ipək qurdu tut yarpağının üstündə özünə məskən salmışdı. O, həvəslə barama sarıyırdı. Hörümçək isə ona tamaşa edirdi. O artıq bir küncdə torunu qurmuşdu. Hörümçək ipək qurduna baxıb güldü. Qonşu, çox yavaş işləyirsən. Mən isə işimi çoxdan bitirmişəm. Gör nə qəşəng tor hörmüşəm. İpək qurdu dedi. Doğrudur, sən cəld işləyirsən. Hördüyün tor da çox qəşəngdir. Amma ondan heç kəsə fayda yoxdur. Sənin torunu süpürüb atacaqlar. Mənim baramamdan isə ipək parça toxuyub paltar tikəcəklər.